Lələtəpə uğrunda gedən döyüşlərdə bir sıra əskərlərimiz şəhid oldu. Hansı ki, tarix bunu bir daha sübuta getirir ki, o torpaqların erməni işğalçıları tərəfindən zəbt olunmaması üçün də vaxtı ilə Azərbaycan igidləri mərdlik və şücaət göstərib. Bunlardan biri də Nazim Abdullayevdir. İkinci fəxri xiyabanda dəfn olunan kəşfiyyatçı, cəsur döyüşçü, Azərbaycan bayrağı ordeni kavaleri Nazim Xanlarov Abdullayevin ölümündən 22 il ötür. 1967-ci ildə Laçın şəhərində doğulan Nazim orta məktəbi bitirdikdən sonra hərbi xidmətə gedib. 1992-ci ildə oxuduğu Bakı Neft Kimya Texnikumuna yarımçıq qoyaraq Laçın rayon polis batalyonuna daxil olub. Nəqişələr başlamışdı. Getdi, dondurdu məktəbin, dayandırdı, getdi qiyabiyə çevirdi, getdi Laçına. Laçında da ən ağır post Laçınlılar bilir, 31-ci post. Ermənilərin torpaqlarımıza göz dikdiyi andan silaha sarılaraq vətənimizin müdafiəsində qalxıb və Laçın rayonunun Zabox, Tığıq, Cicimli, Güləbürt kəndləri uğrunda gedən döyüşlərdə qəhrəmanlıqla vuruşub. Deyir ki, uşaqlar, bir komandir zadı, rəis zadı deyir ki, boyun balacadır da, sən başqa silahdan istifadə elə. Deyir, yox, mən başqa silah umuranda bir erməni öldürəm, amma qrantomiyyatla umuranda tank dağıdıram. Görün, erməniyə, şərəfsizlərə nə qədər zərər verirəm. Bundan başqa mən silahdan istifadə eləmərəm. Onların evini bununla yıxacaq. Elə ki görürdü, əhvar rüyədən düşürük. Deyirdi ki, götürürdü ovucuna deyir torpağı. Deyirdi ki, biz bunun üçün gəlmişik. Əhvar rüyədən düşüb o şərəfsizləri sevindirməməliyik. Biz döyüşməliyik. Azərbaycan Respublikası Prezidentinin 18 dekabr 1993-cü il tarixli 77 saylı fərmanı ilə Azərbaycan Respublikasının müstəqilliyinin və ərazi bütövlüyünün qorunub saxlanmasında xüsusi xidmətinə görə Laçın rayon polis şöbəsinin polis nəfəri Abdullayev Nazim Xanlaroğlu Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Doğmaları onunla son görüşü belə xatırlayır. Mamiyə dedi ki, çıxıb arxamca baxmada, onda maşın düşmür, mən gedə bilmirəm. Həmin gün Nazimlə bizim sonuncu görüşümüz oldu. Və bir daha biz Nazimi görmədik. Qutunu da demək olar ki, axırda getdilər. Biz iki bacıya bir. 1994-cü ilin aprel ayında Füzuli rayonunun Horadiz qəsəbəsi uğrunda gedən döyüşlərdə şücaət göstərərək, dostlarının mühasirədən çıxması üçün öz canını fəda edərək qəhrəmancasına həlak olub. Qarabağ savaşında düşmənə qarşı mərdliklə vuruşan, canını fəda edən Nazim Abdullayev kimi qəhrəmanların səyi nəticəsində bugün Azərbaycan öz müstəqilliyini qoruyub saxlayır. Pərvin İsmayılova, Səbuh Zülfəliyev, Rüfət Nemətoğlu, Space.